Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə gülünç vəziyyətə düşüb. BBC-dən müxbir ilə müsahibəsində jurnalist Jonah Fisherin suallarını cavablandıra bilməyib, çarəni suallardan yayınmaqda görən Paşinyan absurd yalanları ilə həqiqətin üstündən bir daha pərdə çəkməyə cəhd göstərib. Daha öncə BBC-nin Hard Talk proqramında biabürçü duruma düşən Paşinyan bu dəfə jurnalist John Fisherin ədalətli və sərt suallarını cavablandıra bilməyib. Baş nazirin təxribat xarakterli sözlər söyləyib, ardınca biz güzəştə hazırıq deməsi bir-birini təkzip edən fikirləri onu daha da gülünc vəziyyətə salıb. Qeyri-peşəkar çıxışları, suallar qarşısında acizliyi, bir cümlədə ağ dediyi nöqtəyə növbəti cümlədə qara deməsi onun elə gəldiyi yerlərin, küçələrin uşağı olduğunu göstərir. Nikol Paşinyan hakimiyyətə gələrkən cəmiyyətdən gözlənti ondan ibarət idi ki, özünü liberal və demokrat adlandıran Nikol Paşinyan müxalifə ilə bağlı münaqişə ilə bağlı bir qədər fərqli mövqe nümayiş etdirəcək, lakin görünən odur ki, o daha da radikal mövqe nümayiş etdirdi, danışıqları pozdu və nəticədə təbii ki, bütün bunlarla ilk növbədə Azərbaycanlıq yox Ermənistanın dövlət maraqlarına ziyanlıdır. Bir müddət öncə BBC kanalına müsahibəsi zamanı konkret suallar qarşısında Ermənistan baş nazirinin düşmüş olduğu çətin vəziyyət dünya mediasında tirajlanmış və gülüş obyektinə çevrilmişdi. Millət vəkili Zahid Oruç qeyd edir ki, bir çoxları onun bu durma düşməsini dil biliklərinin zəif olması ilə əlaqələndirirdi. Bu dəfə ermənica danışan Paşinyanı heç ana dili daxilə edə bilmədi. Baş nazir ona verilən suallardan müdafiə olunmaq ənənəvi istehkamına çəkilməyə çalışdı. Türklə danışıqları, qüzəşlər üçün beynəxalq vasitəçiliyin missiyasının təzədən fəaliyyətinin bərpa olunması və qarşılıqlı olaraq hansısa bir addımların atılması mövzusu ilə bəhs edilirsə, bu vaxtı onun müzakirənin hazırki vəziyinə gətirib çatdıran hərbi əməliyyatları zəruri edən O açıqlamasının yeri nə idi? Bundan sonrakı dövrdə dünya diplomatiyasında çox tez-tez müxtəlif adamlar üçün söylənən, özünü təkzip edən, özünü inkar edən şəxslər nominasiyasında Nikol Paşinyanın adı da yer alacaqdır. Paşinyanın yürütdüyü siyasət əslində onun diplomat kimi baxışlarının olmamasını göstərir. O hesab edir ki, kompromisə getməyə hazırlıq dedikdə ilk addımı Azərbaycan atmalıdır, amma siyasi kəm-savatlığı ona imkan vermir, anlasın ki, bu gün işğalçı olan Ermənistandır və o ilk addımlar atmalıdır. Ermənistanın ümumiyyətlə 2018-ci ildən sonrakı xarici siyasət davranışına baxsaq, onlar açıq-açıq açı açı bildirdilər ki, Azərbaycana və verməçilər. Hal-hazırda da Ermənistan hökumətindən heç kim çıxıb durub, publikaya bildirməyib ki, biz Azərbaycanın hansısa rayonunu qaytarmağa hazırıq. Belə olan təqdirdə Azərbaycan mühibbətini niyə dayandırmalıdır? Bu beynəlxalq ictimaiyyətə bir siqnaldır ki, baxın, Ermənistanın dilindən qayranların qaytarılması ilə bağlı bir cə kəlmə çıxmayıb. Belə olduğu təqdirdə hansı danışıqlardan söhbət gedir? Ermənistanın baş naziri bu vəziyyətə artıq öyrəşib. O bu vaxta qədərki debatlarda da həqiqətlər qarşısında kəkəliyib. Nələrsə deməyə çalışıb və söz tapa bilməyərək gülünc vəziyyətlərə düşüb. Topuq vuran dili bəzən həqiqətlərə də qaçır. Caucasus Bureau decided to a uh, uh, Karabakh to be a part of Azerbaijan.